müddətli aradan sonra ilk dəfədir ki, valideynlər öz övladlarını məktəbə gətirirlər. Gəlin görək, ilk məktəbin açılması valideynlərdə və uşaqlarda hansı təsiratı yaradır? Geyimimiz, hüququmuz biridi, şagirdidi hamımızın adı da. Elə bil ki, torpaqlarımız düşmən tapdağı altındadır. Artıq Azərbaycan Respublikasının prezidentinin səyi nəticəsində və ordumuzun nəticəsində bütün torpaqlarımız azad edilmişdir. Nəhayət ki, dərdimizə qovuşduq. Bir ilə yaxındır ki, dostlarımızı görmürdük. Amma indi rahat-rahat dərdimizdə əyanı qalmaq Dostlarımızı rahat-rahat görəcəyik, müəllimlərimizi görəcəyik və buna görə mən çox sevindim. Niyə ağlıyorsun? Mən bu ili sinif yoldaşlarımı gördüm, mən bu günlər məktəbə gələrək müəllimimi gördüm və çox sevindim. Qarabağı da aldıq, koronavirus da biraz azalsa, inşallah dərsimizi ayağına alaraq keçəcək. Mən çox xoşbəxt bir insanam ki, biz belə məktəbimizə rahatlıqla başladıq və bizim belə xoşbəxt dövlətimiz var ki, həm məktəbimizə başladıq, həm də müəllimlərimizi və sinif yoldaşlarımıza qovuşduq. Və biz işğal altında olan torpaqlarımızı düşmənlərdən aldıq. Ona görə də Qarabağ Azərbaycandır. Mən 2 ilə yaxın məktəbə gəlmirdim. İndi də məktəbə gəldiyim üçün çox sevinirəm. Dostlarımı və müəllimimi gördüyüm üçün çox sevinirəm. Bəzən heç görmürdüm bəzi dostlarımı, müəllimimi də bəzən görmürdüm. İndi də məktəbə gəldik, dərslərimizi gümrah halda keçəcəyik. Mən sevinirəm ki, bu il dostlarımla ənənəvi dərsimizdə dərs keçirik. Ona görə də mən deyirəm ki, həmişə ənənəvi dərsim olsun. Ona görə də mən çox sevinirəm ki, dostlarımı və müəllimimi gördüm. Həyatın bəyanası. Gözəldir bu söz, körpə könüllərdən məşəl yandırar. Hələ yazılmamış, hələ qırışsız, hamar beyinləri cilalandıran. Müəllim, gec yatıb tez duranımsan, bugün sabahımı yaradanımsan. Nərimanov rayonu 82 nömrəli tam orta məktəbimiz direktoru Leyla Fətiyeva. Bugün böyük gurur hissi ilə deyə bilərəm ki, Qarabağlı Azərbaycanın ilk dəfədir, ilk zəng gününü qeyd edirik. Uzun ayrılıqdan sonra 2 ilə yaxındır ki, biz şagirdlərimizdən, məktəbimizdən ayrı qalmışıq. Uzun ayrılıqdan sonra biz nəhayət ki, əyani dərslərimizə tam şəkildə qovuşa bildik.
Mən çox şadam ki, bugün biz zəfər gününü qeyd eləməyə çox az bir müddətin ərəfəsindəyik. Mən çox şadam ki, Ali Başkomandanımızın, müzəffər ordumuzun, şəhidlərimizin qanı, canı bahasına Qarabağı özümüzə qaytara bilmişik. Bütün tam Azərbaycan olmuşum. Böyük təəssüf, həm də qürur hissi ilə deyə bilərəm ki, 82 nömrəli tam orta məktəbdə iki şəhidi ilə 2-ci Qarabağ müharibəsində tanına bildi. Bugün deməli, dərslərin açılmağına biz tam şəkildə hazırıq. Məktəbdə tam dezinfeksiya işləri aparılmışdır. Məktəbdə pandemiya qaydalarına tam riayət olunur. Məktəb tam dərsin başlamağına hazırdır. Təbii ki, birinciləri görəndə, onların kövrəkliyini görəndə biz də bilir bir qədər kövrəkliyik. Amma ki, böyük sevinç hissi ilə biz birinci siniflərimizi bugün dərsə qəbul edirik. Bugün birinci dəfədir biz məktəbə qədəm qoyuruq. Bizim üçün həm sevinçlidir, həm məsuliyyətlidir. Sevinçlidir ona görə ki, ilk əvvəl artıq Qarabağlı Azərbaycanımızda, qalib Azərbaycanımızın təhsil ilinə başlayırıq. Həyəcanlıyıq ona görə ki, bugün həm də birinci sinifə qəbul edirik uşaqları. Uşaqlar birinci ildir, məktəbə birinci dəfədir qədəm qoyurlar. Qarşımızda böyük məsuliyyət durur uşaqların təhsil ilinə bağlı, vətənpərvərlik, ağıllı, sabadlı olmasıyla bağlı ümid edirik ki, ilimiz, təhsil ilimiz davamlı olacaq. Əyani şəkildə dərslərimizi axıra qədər davam elətdirəcəyik. Mən bütün buradan Azərbaycan təhsil işçilərini, şagirdlərimizi, valideynləri təhsil ilimizdən bağlı təbrik edirəm. Onlara uğurlar arzu edirəm. Həm özümüzə, həm bütün Azərbaycan balalarına uğurlar arzu edirəm. Bugün məktəblilərin həyatında ən önəmli günlərdən biridir. Çünki onlar uzun ayrılıqdan sonra yenidən sinif otaqlarına qayıdırlar. Bugün mənim üçün də iki qat bayramdır. Çünki bugün mənim qızım birinci sinifə gəlir. Mən bir valideyn olaraq bütün valideynləri, bütün müəllimləri təbrik edirəm. Onlara uğurlar arzulayıram yeni tədris ilində. Bugün həm də bizim üçün iki qat sevinclidir. Ona görə ki, biz bu il Qarabağlı, Şuşalı, Qarabağlı, Şuşalı günümüzü qeyd edirik. İlk zənginizi keçiririk. Və mən bu münasibətlə bütün Qarabağında canını fəda edən şəhidlərimizin balalarını təbrik edirəm. Onlara uğur dolu bir məktəb həyatı arzulayıram.